Ve burada canlı oyuna başladılar. Yarasa komandası blok babasından çok maraqlı oyun gelir. Paris namikli oynuyor. Gözler oyun gelir. Bu dakika Yarasa komandası paslar. Gözler oynuyor. Budur, gözler bir fənd ne? Göşey. Farizde top, top Farizdedir. Fariz pası mükemmel verdi. Kerem, gözel fəndlerle rəqibini keçir. Kerem zərbəsi və top kapının yanından geçir. Namik. Paris. Zaki zərbəsi alınmadı. Kapçı uzaqlaşdırır. Və budur. Kerem və gol. Kerem'den mükemmel gol. Kaptı, topa sahip olur. Kaptı uzaklaştırır topu. Eldar geri oynuyor topla. Namik top istiyor. Ve səhv. Vuracaq mı? Rəqiblər bir-bir keçir ve gol. Hesap 1-1. Ülfətdən gözəl qol və hesab 1-1 olur. Kerem Namiklə oynayır. Namik Kerəmə yenidən pas. Aya nə qarıysan, 1-1 keçirsən hamısını. Aya vurmadı. Sakit. Səhv və yenidən top qapıcıdadır. Yarasa komandası bu dəqiqələrdə çox pas səhvlər edirlər. Və budur, top qapının yanından keçir, qol olmadı. Ağlar eləyəndə bura yaz. Yox, bura, bunlar eləyiblər. Kerem zərbə və top qapının üstündən keçir. Hey,
Kapçı dəyişikliyi olur bu dəqiqələrdə. Elmettin'in güzel pası ve budur top rəqibdən çıxaraq yarasa komandası korner istifadə edəcəklər. Üçüncüdən zərbə pası Farizə. Fariz nə qalıyorsan ayqa pas versən aya aya mükemmel zərbə və qapçı çıxardır topu. Namik pas verir Sakitə. Sakitin pası və Kərəmdən səhv kontratak. Pas amma o pas gözəl yerə getmədi. Fariz gözəl ayaqlarının arasından keçirir. Bir kontratak yakalayacağımız Sakit gözəl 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 ayaq topuyla rəqibi qarşısına aldı. Qaqa Elmetti, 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 Mehmet'in anne. Ne diyor? Kaka. Straf olanda yazabilirsin sen bunu. Ha? Ha. Ya, ya sen ne artık var? Orada yok. Çıkart. Namik'ten sef ama yeniden yarası kamaz topla sahip olur Kerem. Fariz'e güzel pas. Fariz rakiplerini çetir ama son anda Fariz'i karşı alınır. Budur yarasa komandası bu dəqiqələrdə rəqibi sıxır. Başla oynadı Sakit Kərəm. Və budur yaz. Qaralar yaz, qaralar bitirəm. Cəlmələr 1-1. Elməddin səhvi və korner. Qapçıdan bir səhv ama o səhvi dəyərləndirə bilmədi rəqib. Kapçının səhvi yeniden top yarasadadır. Yarasa komandası bu dəqiqələrdə rəqibi tamamilə sıxır. Al,
aşmazlık oldu. Biri sef diyeni der ve vurdu. Top ara gedirsen sen. Top ara gedirsen sen. Elmettin, Elmettin rakiplerini bir kesip güzel pas vermişti ve yeniden prensik yaptı Elmettin. Kerem, Kerem o topu oradan aldı. Elmettin topu bırakma. Faris, tüm rakiplerini yere yıkır. Elmettin, yokla o topu. Yayılmadı. Bir dakika, Yaras komandalar. Səhvi elədi və qapçı gözəl qurtarışlar elədi, mükəmməl qapçı, top çıxmayıb elə. Namikdədir, Namik nə inirsən sən? Eldar yıxdılar və cərmə zərbəsi, cərmələr 2-1. Sakiz bu dəqiqələrdə topdan şikayət edir, topun yaxşı olmadığını deyir. Azərkeşlərimiz də var, düzdür, az sayılı azərkeşlərimiz var. Özünü baş məhsil sev eləyir. Zərbə və top dirəkdədir. Top inanılmaz dəqiqə. Rüfbət. Kerem. Ay ay ay, güzel pas Namik'e. Namik ne güzel Elmettin, onu Elmettin çok zevk zelbe vurur. Out. Dəqiqələrdə sönüyor, oyun gedir. Sağı bağla, Paris, sağı bağlası. Kontratak verdiler ama sakit yerinde yaxşıdır. Pası Kerem'den patağa baş verir. Oy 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 oy, inanılmaz bir anıydı bu dəqiqələrdə. Sakit rəqiblərini bir-bir keçirlər. Yazdın cermeni. Cermen yazsa. Komandası müdafiədə yaxşı oynadı və bir də təkrar zərbə, amma bu dəfə də alınmadı. Sakitdədir top, Farizlə oynuyor. Fariz, ayan ağar isən, nə gözəl pas verdin sən. Bu sizin uşaqların telefonu, elə belə çəkirəm. YouTube-a dəyirəm. Elmettinin. Elmettinin. Və budur Azərkeş, həm Azərkeş, həm də məhcul olaraq şikayət edir oyundan. Və budur, inanılmaz zərbə və qapçı gözəl oynadı. Qapçı bir daha
Allah oldu kaptı sana. Şahrettin neydir sen? Şahrettin'i yağ deledi bu kurtarışlarıyla. Ya. Zerbe ve kapsı. Kapsı yeniden klas eledi. Komandasını. Oy mükemmel. Mükemmel hareketle topu kapıdan kesmesine icazə vermedi kapsı. Ay. Geçe gelmiş ama pası geri deyil. Ooo klasik bir pas. Canlı canlı zedi. Zerbe ve gol. Hesap 2-1. Yarasa komandası məğlub olur. Rüfer. Golü kim vurdu? Kim? Zahir. Ve budur, kontrolda kaçtılar. Vurabilen bilmediler. Yerde oynuyor. Zerbe ve gol. Kim fit olmamış acan gol oldu. Hakime iradları bildiren yarasa komandası. Mişa zedelidir. Herkes Mişan aktarır. Gözler Mişan aktarır ama Mişa yoktur. Ve bu da yarasa komandası oyunu itiribdi bu dəqiqələrdə. Ve zərbe qeyri dəqiq. Ve bu da yarasa komandası time out. Bakalım ne diyecekler yarasa komandası. Fikirleri ne olacak? Bu bərbad oyunu necə təhvil edəcəklər? Yarayacak mı böyle? Ve budur Faris komandanın kaptanı oyuncularına iradlarını bildirir, taktikalarını bildirir. Son 5 saniye. Ve böyle dur. Tamam bitir. Canlı canlı Rüfet'i izleyirik bu dakika. Oyunun kahramanı. En güzel oyuncusu. Kapıdan başlıyor. Top kapıcıdadır. Sakit, geçer pas verdi. Fariz güzel pas vermişti ama rəqib onu tez anladı. Fariz inanılmaz oyun oynuyor bu dəqiqələrdə. Mübarizəni sona can aparır. Bakın Fariz'in drik bilinine. Allah oldu sənə Fariz. Necə güzel oynadı. Oo. Çok güzel episod oldu bu dəqiqələrdə. Azca keçi yıxdılar yerə. Səhv pas. Eldarda top. Eldar Əlməddin qəşəy pas verdi. Əlməddin. Hadi Kərəm. Kərəm sən nə edirsən? Pas versən bir Kərəm gol olacaq. Gözler yere bir pas olur ama sakin ayaklarıyla klas elədi. Pası gözel yere ama rəqib onu daha tez anladı. Sağ istir.
Vur onu, qapçı gözəl xilas elədi. Qapçı səhvi və qol. Qapçının bu gün oyunu alınmır. İkinci taymda özünün toparlığa yəqin. Ey, yox, bu oyundur. Qapçı dəyişikliyi olur bu dəqiqələrdə. Qapçı Fərid oyuna girərək komandanın əsas qapçısı olduğunu sübut edəcək. Yenidən bir səhv Eldar. Yenidən sakin topu aldı, pası verdi 99 nömrəyə. Yenidən pası verə bilmədi Fariz bu dəqiqələrdə. Straf yaz, yaz straf. Straf yaz, straf yaz. Yaz yaz. Kameraya düşük. Sil sil, foul sil. Foul sil kaka. Yazma, deri foul diyor o, serbest. Sil de kaka, sil bakın ola. Mənim özüm o tərəfə baxıram, oyun burada gedirəm. Şöyle, bir maaş cəlmə yazar. Və budur, topu çox mənə verdilər. Çox mənə verdilər. Fərqdən mükəmmə qurtarışdan. Bu nə olur? Çox gözəl reaksiyalar verdi Fərq. Hə? Gözünü qabını tənimə, deyəmə. Şikayətimi bildir Sələm. Kameraya çəkilsin, şikayətimi bildir. Qapçı zədələndi bu dəqiqələrdə. Çox gözəl ardarda xilas elədi topları. Sonda qapçını zədələyərək topu ala bildilər, amma hakim bu zədələnməni boş buraxmadılar. Və budur, Rüfədi yenidən çəkirik. Bir dənə əl eləyin də, fanatlarımız nə deyir? Yaxşı kamerə. Belə azərkeş olar. Gol! Fariz'in mükemmel golü. Gezişti golü görmeye ama. Fariz mükemmel golü var öyle. Sık ama ki. Bayağı straf video kapıda ki. Sarı kart. Kime verdin sarı kartı? Sarı kartı kime verdin? Sarı kartı kime verdin? Koşun, sağ koşun deyiz. Yaz, yaz, straf yaz, straf yaz. Sağını kime verdi? Ben buna yazdım ağaçları. Dur dedem. Yaz da yaz. Nasıl kesin? Denem bunu bayağı.
Ferit güzel bir silah serer topu. Kanka sandın kim aldı sizden? Niye aldı başınıza? 4-2. Kanka strafı yazdı o Çin'in zine. Ay kanka. Strafı yazdı da sen. Aa. Strafı. Çi. Allah yaz daha değilim Çin'i. Ne bakıyorsun? He? Sizde de 4. 4 kuralı. Sen sev yazdın işte bu. Bu yanlı oyalı yaz. He böyle ya. 4 çeyle 4 çeyle 4 çeyle. Ya bırak çeyle ben gene diyeyim. Ya da çeyle de çeyle. Ama ben tersine yazmışım. Ya burayı çeyle bırak. Oyun yasak. Kenan taş. Ya kanka onu karıştırma da 4 çeyle. Karıştırmışsan. Sıra sıfırlandı herhalde. Tabi ne olsa sıfırlandı. Abi ben de güvenmiş hiç görevler. Ben oyanı buyanı yazdım. Ferit çok güzel filaslar ilerdi oyunun son dakikalarında. Mükemmel top. Çıkarmak bacarığını gösterirdi. Ha. O hemen Ahmet'den zenk geldi. Hemen Ahmet'den zenk geldi. Ha. Sana mı açayım? Evet. Sağdın kime verdiyiz? Faris, golü sen vurdun da. Rüfer! Rüfer! Sen tez gel. Sizin çık olduğunuzu vuran kimiydi o Çin'e? Aklınızı çık olduğunu vuranlar kimdi? Niye am? Aklınızı yaratın. Yani demedi. Evet, hayır. Dedi şimdi. Eller vurmadı. Ve budur ikinci time başlıyor. Yarasa komandası. Bu oyunu çevirebilecek mi? Namik. Niye böyle oynuyorsunuz? Namik cevap vermeye utanır. Topu uzaklaştırırlar. Faris yeniden kaptan olduğunu sübüt ediyor. Güzel oyununda. Güzel bir gol vurur Faris. Arkandan saçı sen de o. Sen de o. Arkaya yazın. Sıh sıh sıh. Gelen sıh. Çay sen. Sıh. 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 Faris ve güzel bir gol yeniden. Faris, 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 yine Faris. Sen neyliysen Faris. Sen neyliysen, asıl kaptan olduğu subut edilsen. Bu ne zerbe, bu ne gol. Bu gola bir daha bakarsınız oyunun. Oyundan sonra. Bravo, bravo.
Faris her yerdedir. Top uzaklaştı ve korner. Ona değmek için 4 metre boyun olmalı. Verdi sende Faris, verdi sende. İçeriden yükkatli ol. Aha, Kerem topla çıkır. Kerem'in arkadan çerçini ve topa alır. Topuza ne olur, pas verin daha. Hesap 4-3. Black Barbus kameranası yarasan odur. Niye gelirsiniz daha güvenliyim? Kıraktan benim elendiğim oyunu. Elmetti. Emi emi. Yo oyna oyna. Sakinler top oynuyorlar. Fariz'e yeniden bir ötürme. Fariz rakibini keçir. Sakin de bırakır. Sakin'in zərbəsi o kadar da yaxşı alınmır. Devam, devam, oyuna devam. Elmettin gözel topu alarak. Çöreme götürür, çörem zərbəsi ve kapçı xilas edir. Elmettin yeniden zərbə ve kapçı yerindədir. Kapçı gözel pas verir. Ooo, top Ferit'dədir. Ferit Fariz'e oynuyor topu. Fariz rəqibini keçerek pasını da gözel ötürür. Ay ay ay, biraz dəqiq olsaydı Fariz bu dəfə də fərqlənə bilərdi. Pası bağlı, pası bağlı. Sıx aldı, iki nəfər səs edəmə, sıx. Ne eləyirsən sən Eldar? Fariz yeniden tez başlayarak onu Kerem'e verir. Kerem pası 99 numaraya verir. 99 numaranın adı neydi? 99'dan meydan sıdı bu. He, oyunda 99 numaranın adını bilmediğimize göre bağışlayın. Sendim adı Şaiq imiş. Şaiq boyun fərqlənebilecek mi? Şaiq'dan gözəl hərəkət Fariz'e verir. Fariz rəqib onu karşısını alabilir. Elmettin ne edersen sen vur onu. Oy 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 oy. Top sangın yanından. Uçur. Bası güzel yere. Sakin. İmkan verecek mi? Geciştirdi rakip oyuncu. Elmettin ayağını son anda sokur. Arka oyun. Sık sık Kerem. Haydi Eldar. Elmettin pasla uzaklaştırır. Sakit etti top. Şaiq pas istiyor. Pas Şaiq'e. Çöndü. Sakit vur onu daha. Sakit biraz uzak attı. Fariz zərbə ve top kapıdan aralı keçir. Bu dəqiqələrdə yarası komandası daha inamla oynuyor. Daha güclü oynuyor. Bakalım maçın sonu neçə neçə bitəcək. Bir xəta olacaqdı. Fariz karşısında keçə biləcək mi? Fariz'i görən rəqib qorxaraq çəkindi. Sakit top alır. Şaiq'dədir. Şaiq'dan topu gözəl alırlar. Rüffət pası Fərid qapısı yerindədir. Gözəl pas vermişdi ama sakin topa çata bilmədi. Eldar topla güzel oynadı. Ferit tepede kaldı. Ha, zerbe berbatıydı. Sakin de güzel bir asıl oturdu. Vuracak. Sözler değilir. Kerem sen ne edirsen Kerem? Zerbe Ferit mükemmel. Mükemmel klas eledi. Ve budur, bir kapçı reaksiyasıydı. Necə bir reaksiyaydı hiç özüm de bilmedi. Oyuncuya bak! Oyuncuya bak! Fariz arkanda, Fariz!
Sen bana. Saçın sen de o. Düştü. Pası bakla, pası bakla uzun versin. Pası bakla. 99 numaralı zerbe vuracak mı? Vurdu bakalım Ferit. Neyliyir Ferit? Oyunu çevireceğiz işte hiç başına. Mükemmel hilaslar. Korner der hakim. Yani çüşten zerbe. Pas. Eskişehir'e tokunmayan top. Ağlardadır. Yarasa komandası Şahik'le oynuyor. Şahik. Fırlanır. Fariz dedi. Fariz güzel pas ama sakin o topa çatabilmedi. Aha, Kerem topu alacak mı topu? Oy oy oy. Devam. Hakim devam dedi. Buradaki evet devam dedi. Zaretka'nın az olduğunu değiller. Yeniden Mahattin Emir. Zerbe Faliz'den bu defa zerbe. Faliz vur onu daha. Faliz güzel bir pas verdi. Yeniden Faliz'e top. Faliz rakibini geçti. Zerbe ve top üstlandadır. Top üstlanda değerek hesabı artırmaya imkan vermedi. Bu dakikada da zenk geldiğine göre oyun gitti. Görsene bilmedim. Top ayak değişecek. İkinci time'da danışan kapçı Ferit hakikaten güzel reaksiyalarıyla, güzel kurtarışlarıyla oyunu çevirmeye kadir olacak mı? Bu oyunda hala ki en yakışılardan Fariz ve kapçı Ferit'i diyebiliriz. Rüfet, Rüfet pası. Gene kapçı Ferit sen neyleyirsen. Mükemmel toplar klas eledin. Güzel bir reaksiyaydı. Ferdi xüsusən vurğulamaq lazımdır ki, çox gözəl xilaslar eləyir. Və budur, Kərəm yenə boş qapını vura bilmədi. Kərəm, sən bu topu niyə içəri atmayasən? Və budur, hakim oyunu bir dəqiqəliyinə saxlamış kimi oldu. Oyuncu zədələnib. Centilmen bir hərəkət gördü, baş hakim oyuncunun əllərindən tutaraq ayağı qısa qaldırır. Pas güzel yere Rüfet'te. Ay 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 ay. Fariz. Fariz geçey iki rakibinden sıyrıldı. Pasını verdi. Yeni geçey oyunu çevirdiler ama. Aman tanrım. Bir korner. Kaldıracak mı? Kerem kaldırdı ama rakip oyuncu daha tez topa sahip oldu. Sakit. Oo, Fariz'in bu hareketini gördünüz mü? Pas. Haydi Fariz. Neyledin? Neyledin? Ama Fariz akraca mübarizə aparır. Görmediler. Görmediler Şahiq'i. Kerem vurdu. Kapçı çıxardı. Bu ne oyundu? Bu necə oyundu? Allah oldu yarasa komandasına son dəqiqələrə qədər mübarizə aparır. Oyunun hər yerində oynayır Kərəm və zərbə zərbəsi. Sarı. Maviyə yazın. Və onun adı nədir? Adını sor sonu bir dənə. Qaqa adın nədir? Niyam. Çaypete çıkacağım mı? Bari bozu.
Çebiçim, Paris koş. Devam, devam. Hakim görür onu. Devam. Bir sarı. Bir sarı. Bir. Birinci tirak o, on gedir. Serbest serbest o. Soruş dedi bak. Sana bakayım. Birinci serbest serbest idi. Şifa al. Nasıl ya? Nasıl bileşim? Ya sarı içime verdi. Benim başımı kalktığında sarı içime verdi. Soruş o kapı oyuncunun adı. Ya mənə lazımdır, sən canlı yazın, soruş. Hakimdən soruşam. Ay, mən sizin oyunuzu çəkirəm, mən onu yazmalıyam əslində. 94 nömrəni. Ay, 94 nömrəni aldın, soruş 94 nömrəni. Fərid yenə xilas elədi, yenə xilas elədi. Yenə Fərid, yenə Fərid, yenə Fərid. Rəşad, Elmətdi, Elmətdi, Rəşad qoymadı da şey, videonu çəkin. Ay Elmətdi, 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 Ay Rəşad bezdirdi məni. Bu Rəşad bizim canlı yayımıza tez-tez girmək istəyir, amma hatırladım ki, çox gərgin bir oyun gedir. Elmətdin, Əmidə, Rəşad da dalboda zəng elə. Fərid, yenə xilas elə.